Anasını atasını hatırlar.
Şirkelen ruhuyla döy
düşmanları vurdu, vurdu, kolda kurban. Yolda düşmanlar çekse yüz süper. Sen onu ezminle aşmışsan esken, bayramda yazdığın zafer haberde, vetene gittiğin yoluna kurban. Şehitler koymadı, etsin bu bayrak. Her dalgası bir şehidin ruhudur. Vatan iman yerim, vatan inancım. Bu vatan savaşı halkın ruhudur. 2780 şehit, Kudayar sesinde vatan sözü. Karabağ uğrunda sesli şehit yok. Hem de Karabağ'ın artık ölüsü. Bayrak kölgesinde şehit mezarı. Bu mukaddes yerden başka yer tanımam ben. Vurulsam, yıkılsam, yaran kan verse, dönüp savaşarım, tanıyam ben. Bize hakkınızı halal eyleyin. Sizler her adınızın vetendir. 2780 şehit, 1245 yaralı iğit. Yüzlerle kahraman gazi vetendir. Ver bari, mikrofonu ver müellime dalsın. Sen ne de, seni de kurtarım. Çıktı gellerimle alıp şekerini, ah çekeyim ağlama şehit anası. Dizlerin üstünde eğip belini, sellerin çel, dağlama şehit anası. Ver oru, ver oru, ver oru. Bu gün Şirin Seynovan, Nakis Aytan Orta Məktəbin şagirdə olan Məhməd O. Məhəmmədin anım günüdür. Sali Məktəbin müəllim və şagird kollektivi olaraq burada iştirak etməyə özümüzə borç veririk. Bu günlərdə 8 noyabr Zəfər Bayramının bizim üçün qanından keçmiş məhz Məhəmməd timsalında olan bütün şəhərlərimizin qanı bahasına nail olmuşuq. Allahdan arzuları yarımçıq qalıb, torpaqlarımızı geri qaytarır, amma özləri geri qayıtmayan əsgərlərimizə Allahdan rəhmət, qazilərimizə şəfa, əsgərlərimizə can sağlayır. Sən nədir qütüblərin nədir? İllərlə səbir edib gözlü bu xəsrət bir gün bitəcək. Məhəmməd Qarabağa lad etdi, məhv etdi düşmanı. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Şəhidlər ölməz, vətən bölünməz. Qaydan topaqların, qayıtmayan oğlanların. Sən fəxr edərək şəhid oldun. Ailən və torpağın üçün şəhid oldun. Sən qəhrəmancasına savaşdın. Yerin cənnət olsun Məhəmməd. Yerin onsuz da cənnətdir. Ailən vətənin sənə gərəkdir. Biz səninlə fəxr edirik. Ruhun şad olsun Məhəmməd. Atan darıxır, anan səni axtarır. Bacın sənə ağlayır, qardaşın sənlə fəxr edir. Dostlar baxıb deyir, kəş olaydın Məhəmməd. Səni hər kəs axtarır Məhəmməd. Ruhun şad olsun Məhəmməd. Yerin cənnət olsun Məhəmməd. Biz səninlə fəxr edirik Məhəmməd. Sən hər zaman yaddaşlardasan Məhəmməd. Məktəbimin şagirdi, vətənimin əsgəri, ölkəmin şəhidi, yerim bilinir Məhəmməd. Burnunu silin, burnunu silin. Ailəsini Allahdan səbir diləyirik. Amin. Qarşınıza baş əyirik. Allah səbir versin. Fəxr edirik. Sizin bağçanız körpəsi olmuşdur bizim Məhəmməd. Allahdan rəhmət diləyirik. Amin. Ailəsini səbir diləyirik. Allah hər kəsdən Məhəmmədi mən böyütmüşəm, mən saxlamışam. İndi Məhəmməd mənim üçün çox çətindir danışmaq. Allah yerin nurla doldursun. Amin. Allah rəhmət eləsin, atasına, anasına səbir versin. Allah sizlərə də kömək olsun. Allah razı olsun. Elhamdülillahi rabbil alamin, summa salatu was salamu ala ashrafil anbiya'i wal mursalin, abul qasim Muhammad, Allahumma salli ala Muhammad wa ali Muhammad. Wa la'natullah ala aqdahi majma'ina min al-awwalin wal akhirin ila qiyam yawmiddin wa bihi nasta'in amma ba'd. Assalamu alaykum wa rahmatullahi wa barakatuh. Allahın rahmet, bereket, mağfiret ve selamı üzerinize olsun. Bu da ben de alem
Kərbəla və Qarabağ uğrunda, ərazi bütövlüyü uğrunda dünyasını dəyişmiş cəmən şəhid və şəhidələrimizə qəribi rəhmət eləsin. Allah-u Tabarəkə və Teala öz Allahlığına xatir qazilərimizə şifa bəxş eləsin. Xudavənd aləm öz Allahlığına xatir Azərbaycanın 3 rəngli dalğalanan bayrağını digər bayraqlar içərisində ən uca bayraqlardan qərar verir. Allah-u Tabarəkə və Teala həməşə Azərbaycan xalqını əziz edib, daha da gözəl əziz etsin inşallah, izzət bəxş edəsin. Müqəddəs Qur'an-ı Kerimə nəzər salanda görürük ki, Allah-u Tabarəkə və Teala valideyn məsələsinə o qədər ciddi və həssas olan məsələlərdən biri kimi yanaşır ki, özünə ibadət etdikdən sonra birbaşa valideynlərə itaat etməyi tövsiyə edir, əmr edir, göstəriş verir. Peyğəmbər və Ali Peyğəmbərə salavat hədiyyə edək. Rivayət və hədislərə nəzər salanda görürük ki, valideynin övlad, övladın valideyn boynunda bir neçə haqq və hüquqları var. Valideynin övlad boynunda haqq və hüquqlarını saymaqla qurtarmaq olmaz. Əsas övladın da valideyn boynunda olan haqq və hüquqlardan bir neçəsini deyim. Onlardan biri övladına gözəl adın qoyulmasıdır. Allah rəhmət eləsin Məhəmməd qardaşımıza. Allah-u Teala öz Allahlığına xatir şəhidlərimizin valideynlərinə, qohum əqrabalarına səbr nəsib eləsin. Və bilirəm ki, Məhəmməd və Məhəmməd kimi 40-dan çox şəhidlərimiz də elə bu qeyrəti, bu şücaəti, bu şəhadəti Peyğəmbər və onun əhl-i beytindən İmam Hüseyn əleyhissalamdan öyrənib. İnşallah mən həm şəhidlərimiz haqqında və sonunda İmam Hüseyn ağanın rozası ilə inşallah tamam eləyərəm ki, həm dəyərli ruhanilərimiz var, həm məddahlarımız da bildiyim qədər gəlirlər. Allah qəbul eləsin, şəhidlərimizin ruhuna sələvat zikr eləyək. Allahümmə səllə alə Muhammed. اللهم صل على يا محمد وآل محمد بسم الله الرحمن الرحيم يا رحمن يا رحيم السلام حسين وعلى علي ابن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين أي أزقان بدني من هر طرفي يا شهید ای عزیزان بدنی هر طرفی یار شهید چطمسم بزم وصال بخاسان یار شهید بو نجا Bu necə məzhər yar Bu necə məclis-i irfan Bu necə məzhər yar Ki baxar şov ilə Həzrət dadar şəhid Bu şəhadət Elə zənn eyləmə hanın qismətidir, yox. Bu şəhadət elə zənn eyləmə hanın qismətidir,
satmayı beşliğin öz yarını ağyara şehit götürer el ele zenneyleme sevdasından atalar nare ve yahut çekeler dare şehit. Ben değerli seyidimden özür istiyorum. Götürer el ele zenneyleme sevdasından çekeler dare ve yahut atalar nare şehit. Bu cümlenin özü bir tane büyük bir mövzudur. Hazreti İbrahim Aleyhisselam'ı bildiriz. Herkes ki bilir, değerlilerimizden, alimlerimizden öğrenmişik. O odun içine atırdılar. O oddan korkmadı ki, oddan da çekinmedi. Eksine o da düşerek de ne dedi? Allah, Allah, Allah. O od onun için gülistana döndü. Şehidlerimiz, elə bilirsiniz ki bu şehadet hamının qisməti olar, and olsun Allah'a, yox. Şehadetinden önce belki de Muhammed'i tanıyanlar, Muhammed kim oğlanları tanıyanlar, ondan her hansı bir cümleni eşitmişdiler. Sadece dərk eləməmişdiler. Eğer bilseydik, ben bu kardeşlerimin hamısı... Şuar insizam ola, dehüccətün tamam ola, şehidlərə salam ola. Dilim denem payam ola, şuar insicam ola, dehüccətün tamam ola, şehidlərə salam ola. Deyin, siz de deyin şehidlərə. Şehidlərə salam ola. Tanırsınız deyəsən. Dilim denem payam ola, şuar insicam ola, dehüccətün tamam ola, şehidlərə salam ola. Niye demirsiniz payam? İnşallah. Allah razı olsun. Kim asimane göz dike, satar məqam-ı salikə, görər deyər məlaikə şəhidlərə salam ola. Töküldü cəbhələrdə qan, şəriət oldu cavidan. Töküldü cəbhələrdə qan, şəriət oldu cavidan, buyurdu sahib əz-zaman, şəhidlərə salam ola. Cihad və himmət etdilər, xoş istiqamət etdilər, Hüseynə beyyət etdilər, şəhidlərə salam ola. Denən o qanlar eşqinə, şəhid olanlar eşqinə. Denən o qanlar eşqinə, şəhid olanlar eşqinə, o qəhrəmanlar eşqinə, şəhidlərə salam ola. Salam ola. Yaralı çöldə qaldılar, Hüseyni yadə saldılar. Yaralı çöldə qaldılar, Hüseyni yadə saldılar. Bizə şərafət aldılar, şəhidlərə salam ola. Qarabağın bəlası var, həvai Kərbəlası var, şəhadətin səfası var, şəhidlərə salam ola. Dirikli din və Qur'anı, şərəfli əsgərin qanı. Batil ilə haqqı bir, tutmaz Hüseynin məktəbi. Hazret Hüseyin'in məktəbi, şəhidlərin rəhbəri İmam Hüseyin aradı və şəhidliyin təməli banisi İmam Hüseyin. Yel yatar, tufan yatar, yatmaz Hüseyin'in məktəbi, batil ilə haqqı bir, tutmaz Hüseyin'in məktəbi. Möhkəm duranlardan, xeymə aşık olanlardan, sine vuranlardan, salam olsun Hüseyin'e, salam olsun Hüseyin'e, salam olsun Hüseyin'e. Köyde meleylerden, esen küleylerden, gülden çiçeylerden, seven yüreylerden, salam olsun Hüseyin'e, salam olsun Hüseyin'e.
sana heyran, canım sana... Kalbimi kan eyleyem bu matem olup derdu gam her ikisi oğul bağım olup nece kan olmasın güzel balam, cavan balam, şehit. Yatırar ayağım ey Hüseyin kurbanları, bizden selam olsun size. Ey Hüseyin kurbanları, bizden selam olsun size. Cebhenin aslanları, bizden selam olsun size. Cebhenin aslanları, bizden selam olsun. Ey Hüseyin kurbanları, ey Hüseyin kurbanları, bizden selam olsun size. Bahem diyebiliriz. Ey Hüseyin kurbanları, bizden selam olsun size. Cephenin, cephenin aslanları, bizden selam olsun size. Merhaba ya eynüzden hürriyet libasın soymadınız. Caniden doydunuz veli, cananiden hiç doymadınız. İmtihan merdane verdiniz, cepheni boş koymadınız. Bağladınız peymaneler, bizden selam olsun size. Ey Hüseyin kurbanları, bizden selam olsun. Ey Hüseyin kurbanları, ey Hüseyin kurbanları, bizden selam olsun. Cephenin aslanları, cephenin aslanları, bizden selam olsun size. Siz hemen azadesiz meydana gittiniz, gelmediniz. Siz hemen azadesiz meydana gittiniz, gelmediniz. Ermeniler zengine merdana gittiniz, gelmediniz. Kerbela eşkıyla siz meydana gittiniz, gelmediniz. Dertlerin dermanları, bizden selam olsun size. Dertlerin dermanları, bizden selam olsun size. Ey Hüseyin kurbanları, bizden selam olsun size. Dertlerin dermanları, bizden selam olsun size. Ey Hüseyin kurbanları, bizden selam olsun size. Cephenin aslanları, bizden selam olsun size. Allahümme sallala Muhammedin ve Ali Muhammed. Azizim balalay lay, azizim balalay lay, ümidim balalay lay, azizim
balalay lay, ümidim balalay lay. Batan köyneği gane, şehidim balalay lay. Azizim balalay lay, azizim balalay lay. Ümidim balalay lay, batan köyneği. Ben Hak Mehmet'in mübarek sureti. Fatiha salavat. Acaba ses elemiyiz. Deyilip dinlenmeyeceğim. Yüreğim battıyır ay bala. Yüreğim içerdin yanır bir saat ay bala. Üstümün gören yoktu ay bala. Ben alıp balam ay bala. Birinci zahmet zahmet çalabilmirim ay bala. Girdim ardadırsın gelensin ona sahip kurban. Bir derim balam layla balam layla balam layla. O yedi kitap adım, balam layla, üç ay benden yarasın gizlediler balamı, balam layla, balam layla. Kes atandı sana kurban, ay Mehmet. Dilsiz atandı sana kurban, ay Mehmet. Kes dağlandı sana kurban, ay Mehmet. Yaraşıklı balam, ay balam. Ese derdi geleceğim, ay Mehmet. Yaraşık atarım kurban, ay balam. Kardeşin say ki balam kurtuldu. Ne delireceğim ki bu kardeşimin yüreğine yatsın. Ne görüm yüreğe yatırma, ay Mehmet. Elim döküyorsun, akşam gittim sağ otak bezedim ay Mehmet. Beni otak bezedim, içine girdim girmedim bir birim arasına kurban. Yere şıkan kurban oğlum ay Mehmet. Bir elde kimin yanına geçtim dediler yazık ölmeli. O söz beni yaman yattı ay Mehmet. Ama yazık değil. Elim sonra, elim sonra. Ne cevap yazık demeyin analara. Bizi yazık sanmayın oğlum. Bizi yazık eyleyen babalarımız, ay babalarımız. Birini işitmediğim söz kalmadı. Dedim özümü kırılıp taşım ben Mehmet'in anası ya. Ana zaten kurban olsun ay geçer var ya. Geçer var ya. Hani eldesin onunla. Sizi şehirler.